Yeri gəlmişkən payız fəsli olmasına baxmayaraq Yevlax Mərkəzi Bazarının ərazisindəki alça ağacı çiçək açıb. Vaxtilə həmin ağacı əkən Vaqif Əhmədov onun belə bir vaxta çiçəkləməsini hava şəraiti ilə əlaqələndirir. O yeni vəziyyətin bir neçə ildir ki, davamlı baş verməsini deyir. Vaqif Əhmədov bildirir ki, ağac hər il çiçəkləsə də havalar soymağa doğru getdiyindən bar vermir. Qapımda əhmişdim, gördüm çiçəkləyir növr ayında. Sonradan da mən bunun bir balacasını gətirdim, burada əkdim. Bax, bunlar da belə hər il çiçəkləyir, burada da, orada da.